Zaqatala rayon polis idarəsinin əməkdaşları narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxsləri zərərsizləşdirib. Zaqatala rayon polis şöbəsi əməkdaşları rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin aşkarlanaraq istintaqa təhvil verilməsi istiqamətində növbəti əməliyyat axtarış tədbiri keçirilib. Rayon polis şöbəsinə daxil olan məlumat əsasında BMW markalı avtomobil Zaqatala şəhəri ərazisində saxlanılıb. Avtomobildə aparılan axtarış zamanı maşının mühərrik hissəsində yerləşən ön şüşə ilə silgəcin su balonunda polietilin torbanın içərisində 4 ədəd kibrit qutusunda ümumi çəkisi 14 qram olan narkotik vasitə hesab edilən qurdulmuş marixuana aşkar olunaraq götürülüb. Araşdırma zamanı məlum olub ki, Gəncə şəhər sakinləri olan Arif Asifoğlu Həsənov, Gündüz Cəmiloğlu Məmmədov, Emin Yaşıroğlu Əliyev və Balakan rayon sakini Natiq Abdülhəmidoğlu Ovçiyev narkotik maddənin əldə olunması məqsədi ilə qabaqcıdan əlbir olan bir qrup şəxs halında razılığa gələrək 31 yanvar tarixində Natiq Ovçiyevin qohumu olan Balakan rayon sakini Mehman Hicranoğlu Ovçiyev ilə Balakan şəhəri arasında görüşüblər. Mehman Ovçiyev onlara 180 manat müqabilində 4 ədəd kibrit qutusundakı narkotik vasitəni satıb. Daha sonra Gəncə şəhər sakinləri əldə etdikləri narkotik maddəni Balakana gəldikləri BMW markalı avtomobilin mühərrikində yerləşən ön şüşə silgəcinin su balonunda gizlədərək Gəncə şəhər istiqamətində yola düşüblər. Saxlanılan şəxslər barəsində Zaqatala rayon məhkəməsi tərəfindən həbs qəti imkan tədbiri seçilib. Faktla bağlı Zaqatala rayon polis şöbəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb, istintaq aparılır. Pərviz Yusufoğlu, İlkin Piranov, Space Zaqatala.